30 il ərzində Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü zamanı beynəlxalq humanitar hüququn tələbləri kobud şəkildə pozulmuş, müharibə qaydalarına zidd olaraq mülki əhali girov götürülmüş və əksər hallarda qətlə yetirilmişdi. Ermənistan bu müddət ərzində vandalizm aktını maddi və mədəniyyət abidələrimizə qarşı da törədib. Ermənistanın müharibə cinayətləri ilə bağlı əldə olunan faktlar bu ölkənin beynəlxalq məhkəmələrə verilməsi üçün kifayət qədər əsaslar yaradır və artıq bu istiqamətdə də konkret adımlar atılır. Bizim planlarımız Ermənistanı beynəlxalq məhkəmələrə verməkdir. Bunu biz təbii ki edəcəyik və xarici mütəxəssislər bu sahədə bizə köməklik göstərəcəklər. Bizim deməli təbii sərvətlərimizdən qanunsuz istifadə etmiş Ermənistan və onun xarici tərəfdaşları da məhkəmə, beynəlxalq məhkəmə ilə üzləşəcəklər. 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfərdən sonra azad edilmiş ərazilərdə erməni vəhşiliyini bütün dünya gördü və Azərbaycanın haqlı mövqeyi getdikcə beynəlxalq platformalarda dəstəklənməkdədir. Dekabrın 7-sində Beynəlxalq Ədalət Məhkəməsinin iclasında Ermənistan tərəfindən Azərbaycan əleyhinə yönəlmiş absurd iddialar qəbul edilməyərək müvafiq qərar qəbul edilib. Beləliklə, Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın əsas iddiası və məqsədi olan müharibə məhbuslarının dərhal geri qaytarılmasına dair iddianı təmin etmədi. Ermənistanın Bakıda hərbi qənimətlər parkının bağlanmasına dair iddiasını təmin etmədi. Ermənistanın Azərbaycan tərəfindən güya ermənilərə qarşı törətdiyi müharibə cinayətlərini lazımınca araşdırılmamasına dair iddianı təmin etmədi. Məhkəmə Ermənistanda etnik zəmində zorakı çağırışlar əldə edən qruplaşmalar və fərdi şəxslərə qarşı Ermənistan dövlətinin təcili tədbirlər görülməsinə dair qərar verdi. Azərbaycan Beynəlxalq Ədalət Məhkəməsinin Ermənistana qarşı verdiyi bu qərarı alqışlayır və Ermənistanı məhkəmənin qərarını dərhal yerinə yetirməyə çağırır. Ermənistan Beynəlxalq Ədalət Məhkəməsinin qərarından bir neçə gün əvvəl dəqiqlik göstəricisi çox aşağı olan mina xəritələrini Azərbaycana təqdim etməsi də əslində beynəlxalq Halk məhkəmə qarşısında məsuliyyətdən yayılma kimi də başa düşülə bilər. Ermənistan 44 günlük vətən müharibəsində məğlub olmaqla həm də törətdiyi cinayət əməllərinə görə cavab verəcək. Ermənistan döyüş meydanında məğlub edildi və Azərbaycan işğala son qoydu. Təqribən 30 il ərzində Ermənistan ölkəmizin ərazisinin 20%-ni işğal altında saxlayırdı. İşğal müharibə cinayətləri və insanlıq əleyhinə cinayətlərlə müşayiət olunub. Haqa Beynəlxalq Məhkəməsinin çıxardığı son qərar da belə bir reallığı ortaya qoyur ki, Ermənistan müharibə cinayətlərinin cəzasını çəkəcək. Elnur Hacalıyev, Rəhmə Mirzəyeva xəbərlər.